Davam edirik. Dünya hələ də koronavirus infeksiyası ilə mübarizə aparır. Pandemiyanın sona çatması üçün alimlər vaksinlər üzərində işləyir. Bu dəfə isə maraqlı icad Daşkənd alimlərindən gəlib. Onlar COVID-19-a qarşı yeməli vaksin hazırlayıblar. Özü də görüntüsü ilə pomidordan fərqlənməyən vaksin. İlk baxışda adi pomidora bənzəsə də gördüyümüz əslində vaksindir. Daşkənd alimləri ilkə imza atıblar. Onların birgə səyləri nəticəsində koronavirusa qarşı yeni peyvənd hazırlanıb. Yaradıcılarının Tamavak adlandırdığı bu preparat dünyada ilk yeməli vaksindir. COVID-19 pandemiyası zamanı bir çox vaksin hazırlandı. Protein tərkibli Moderna və digər preparatlar kimi. Onların hamısı koronavirus genomundan kiçik bir hissə götürülərək hazırlanırdı. Orqanizmə daxil edilən bu zülal koronavirusa qarşı antitellərin törəməsinə səbəb olur. Burada da eyni mexanizm tətbiq edilir. Biz də həmin geni götürüb pomidorun DNT-sinə daxil etdikdən sonra tərəvəzdə immun reaksiya verən zülallar əmələ gəlməyə başladı. Tədqiqatçıların sözlərinə görə Tamavakın tərkibindəki zülal birbaşa bağırsağın silikli qişasına çatır. Siçanlar üzərində aparılan təcrübələrdən uğurlu nəticələr əldə edilib. Preparat artıq könüllülərin sınağından da müvəffəqiyyətlə keçib. Təcrübələrə antikor titri minimal olan, yəni bədənlərində antitelləri miqdarı aşağı düşən 20 nəfəri cəlb etdik. Onlara səhər ac qarına 50 qram, yəni təxminən bir orta ölçülü pomidor yemək tövsiyə olundu. Könüllülər 3 gün müddətində yetişdirdiyimiz pomidoru yedilər. 2 həftəlik fasilədən sonra onların antikor titrininin artdığını gördük. 6-8 həftədən sonra keçirilən testin nəticələri isə preparatın insan orqanizminə də effektiv təsir etdiyini göstərdi. Qeyd edək ki, Tamavak preparatı COVID-19-a qarşı 2 səviyyəli qorumanı təmin edir. Vaksin artıq Ümumdünya Səhiyyə Təşkilatının məlumat bazasında qeydiyyata da alınıb. Ancaq bu məhsulu mağaza rəflərində görmək mümkün olmayacaq. Çünki bu pomidorlar yalnız xüsusi istixanalarda və ya məhdud sahələrdə yetişdirilməlidir. Hazırda Daşkənd alimləri vərəm, salmonelyoz və difteriya kimi yoluxucu xəstəliklərə qarşı da oxşar vaksinlərin hazırlanmasına başlamaq niyyətindədirlər.